Səhiyyə naziri Oqtay Şirəliyev yanvarın 15-də Hacıqabul Uşaq Tibb Mərkəzində vətəndaşları qəbul edib. Qəbulda Hacıqabul, Şirvan, Salyan, Neftçala, Sabirabad, Saatlı və Kürdəmirdən olan vətəndaşlar iştirak edib. Qəbul zamanı vətəndaşlar əsasən müalicə, xəstəxanaların təmiri və digər sağlamlıq problemləri ilə əlaqədar nazirə müraciətlər ediblər. Müraciətlər nazir tərəfindən dinlənilib və lazımi tədbirlərin görülməsi üçün göstərişlər verilib. Günay Məmmədova, Heydər Cəfərov, Azərlife, Şirvan.